Salam dostlar, salam. Hal-hazırda bu canlı yayımda 5 dəqiqə ərzində sizə bir neçə dəyişiklik haqqında məlumat verəcəm. Bildirirəm ki, hamınızın dostlar, bu günlərim New York'da karantin bitdi. Günlərim New York'da karantin bitdi. Rəsmi olaraq bizim bərbərimiz də açıldı. Birazdan appointmentim var. Saçımı kəstirməyə gedəcəm. İş intervyusu var. İki yerdən iş cavabı gəlib. Bugünkü videonu canlı yayım, indiki canlı yayımı açmağımın da səbəbi odur ki, sizə bir qısa məlumat verim. Bəlkə bundan ürəklənəsiz, bəlkə bundan həvəslənəsiz. Biz Amerikaya gələndə hamımız, bir çoxumuz Azərbaycanda mövcud, bir çoxumuz Azərbaycanda mövcud təcrübə ilə gəlmişik, öz ixtisasımıza uyğun iş təcrübəsi ilə gəlmişik. Bu arada dostlar, əgər səsdə bir problem varsa, zəhmət olmasa bunu başdan yazardınız, bilərdim əgər səs eşidilirmi, eşidilmirmi. Deməli dostlar, son bir ay qaldı. Bu karantin yavaş-yavaş aradan qalxır. Şirkətlər yavaş-yavaş vakansiya qəbul edirlər, işçiləri işə götürürlər. Öz ixtisasınıza uyğun iş tapmaq istəyirsinizsə əgər, Amerikaya gələndə belə bir arzunuz var idisə, bu bir ay ən yaxşı momentdir bunu həyata keçirmək üçün. Nəyə görə bunu deyirəm? Hamı bilir ki, bu karantin dövründə işçilər işdən çıxarıldı, əksəriyyəti işsizliyə görə müavinət aldılar, unemployment insurance aldılar. Bir də dövlət onlara əlavə olaraq da sırf karantinə görə $600 karantinə görə həftəlik müavinət verməli oldu. Bu müavinətin də son vaxtı iyul ayının lığının axırına qədərdir. Son bundan öncəki ayda və bundan öncəki bir ay əvvəldə bir çox biznesmenlərlə intervyu apardılar və dedilər ki, hətta karantin aradan qalxsa da belə bəzi ştatlarda həmin o işçilər işə qayıtmaq istəmirlər. Hal-hazırda o işçilər iyullu ayının, lı ayının axırına qədər işə qayıtmaq istəməyəcəklər. Səbəbi də ondan ibarətdir ki, adam $600 koronavirusa görə pul alır, plusdakı $300-$500 arası öz unemployment insurance var. Haradasa bir $800-$1000 həftəlik pul alır, aylıq $4000 alır. O işə qayıtsa, baxır hansı formada işə qayıtsa, o pulu almayacaq. Həm də indi risklidir. Ona görə lı ayının axırına qədər o işçilər işə qayıtmayacaqlar. Bu bir tərəfdən. İkinci tərəfdən də prezident yenidən bu PPP loanlara imza atdı. Paycheck Protection Program, yəqin ki bunu eşitmisiniz, şirkətlərə verilir. O şirkətlər o krediti götürür. Bir şərtlən ki, o krediti işçilərə verəcəklər. Öz işçilərini geri çağıracaqlar və oradan götürdüyü pulu işçilərə maaş kimi verəcəklər. Verməsələr, o kredit onlara dövlət tərəfindən ayrılmır. Ona görə hal-hazırda karantindən sonra bu şirkətlərin hamısı vakansiyalarını açıq elan elədi və işə götürmək istədi insanları. Bu birisi tərəfdən həmin o unemployment insurance alan işçilər isə işə qayıtmaq istəmirlər. Yəni ortada bir növ boşluq qalıb. Köhnə işçilər lığının axırına qədər işə qayıtmaq istəməyəcəklər. Ona görə də siz əgər Azərbaycandan gəlmişsinizsə, sizin deyək ki, kimsə bankda işləyib, kimsə səhiyyədə işləyib, kimsə hansısa ofis işində işləyibsə Azərbaycanda və bura gəlib baxıb ki, ha, mənim ofis işimdə işlədiyimə görə mənə $12-$15 maaş verəcəklər, sərf eləmir və gedib bu günə kimi deyək ki, Delivery-də işləyib, nə bilim, Uber-də işləyib, və başqa işdə işləyib, ondan çox pul qazanır. Mən onu yaxşı başa düşürəm ki, yəni ofis işində sıfırdan başlamaq çətin məsələdir. O vaxtı çətin idi, intervyudan keçmək çətin idi, plus da irəliləmək də çətin idi. Ona görə bu yolu seçmişdilər, amma fakt indiki halda bu karantindən sonra o ikinci dərəcəli işlərdə də pul yoxdur artıq. Ona görə dostlar, əgər siz Azərbaycanda öz ixtisasınıza uyğun bir neçə il işləmişsiniz, sizin bakalavrınız varsa və ya magistrınız varsa, ingilis diliniz də yerindədirsə, öz CV-nizə bir daha əl gəzdirin. Bir saniyə. CV-lərinizə bir daha əl gəzdirin.
şirkətlərə müraciət edin. Onlar sizə işə qəbul eləyəcəklər. Çünki mən öz təcrübəmdən deyirəm, bir də ətrafımdakı dostlarımın təcrübəsindən deyirəm. Məsələn, bu yaxın ötən həftənin 5-ci günü bir dostum, demək, Braziliyadan bir xanımdır. Burada iş icazəsi belə yoxdur, turist kimi gəlib və onu işə çağırdılar və onun üçün görəcəyi işdə əslində elə güclü bir işdə deyil, ofisdədir, amma onun iş icazəsi olmasa da belə şirkət onun əvəzinə social security açacaq. Çünki o işçilər geri qayıtmaq istəmirlər. Başqa iki dənə də İspan dostum var idi ki, onlar da onlar da həmçinin əvvəl başqa işdə işləyirdilər, CV-lərini göndərdilər, onlar da işə qəbul oldular. Mən də karantin bitməmiş, bitər-bitməz, bitməyə hazırlaşmış, yəni bir ay bundan qabaq öz CV-lərimi göndərmişdim. Mənə də iki yerdən artıq intervyuya təklif gəlib. Birazdan gedəcəm, nəhayət bugün bizdə bərbərlər açıldı. Gedib saçımı qıxdırıb, saqqalımı qıxdırıb, o, I don't know, bro. I'm not wrong for you. Thank you. Saçımı, üzümü qıxdırıb o intervyulara gedəcəm. Ona görə dostlar, əgər ürəkli olun, mən bilirəm ki, Amerikaya gələn hamı öz ixtisası üzrə, öz xəyalları üzrə irəliləmək istəyir. Hamı bu ikinci dərəcəli işləri, bu restoran işini və yaxud da ki, başqa işləri müvəqqəti olaraq bu işdə işləyirlər. Biraz özlərinə gəlsinlər, pul toplasınlar, dillərini inkişaf elətdirsinlər. Ona görə son bir ay, lı ayının axırına kimi yaxşı şans var ki, siz şirkətlərdən qəbul alasınız. Çünki yeni qanunvericiliyi qəbul eləmək istəyirlər. Çox spekulyasiyalar var bunun ətrafında ki, lıdan sonra yenidən bu koronavirusa görə insanlara pul verilsinmi, verilməsinmi, əlavə olaraq insurance verilsinmi, verilməsinmi. Bunu da respublikacılar qəbul eləmək istəmirlər. Artıq 600 dolların verilməyəcəyi dəqiqdir. 600 dollardan aşağı ola bilsin 300 dollar verilsin, ola bilsin 400 verilsin növbəti 2-3 ay müddətində. Ola da bilsin ki, bu ay bay azala-azala getsin. Və iyul ayından sonra ikinci belə deyək də müzakirələrdə olan ikinci təklif də ondan ibarətdir ki, back to the business pulları verilsin. Əgər sən işə qayıtmısansa, işləyirsənsə, o pul səndən kəsilməsin. Sən işləsən də belə, əlavə olaraq koronavirusa görə sənə 200 dollar pul verilsin. Bu da işçilərin geri qaytarılması üçün böyük bir stimuldur. Siz təsəvvür edirsiniz vəziyyəti. Yəni, Amerika dövləti sənə deyir ki, işə ged, işdən maaş al. Əgər işə gedsən, üstündə biz də sənə pul verəcəyik. Yəni, görün vəziyyət necədir? Görün vəziyyət nə qədərdir ki, həmin bu insanlar evdə oturub işsizlik müavinəti alırlar ki, işə getmək istəmirlər. Ona görə dövlət məcburdur ki, bu cür bir proqramı da gözdən keçirsin, bu cür bir qanun layihəsində müzakirəyə buraxsın. Bu proses L-nin axırına qədər olacaq, dostlar. CV-lərinizə bir daha əl gəzdirin. LinkedIn-də profilinizə əl gəzdirin. CV-lərinizi yerləşdirin. Müxtəlif saytlar var, monster.com var. Şirkətlərin özünə birbaşa CV göndərin. Biz də İndi bu karantinin pis yerdə var, yaxşı yerdə var. Hər şeyə müsbət tərəfdən baxmaq lazımdır. Biz də o şirkətlərə öz CV-lərimizi göndərək. Nəhayət ki, biz də, belə deyək də, bu ofis işlərində, azərbaycanlılar da nəhayət ki, ofis işlərində, belə səviyyəli bir işlərdə işləsinlər ki, yəni, biz görürük, rəqiblərimizi də görürük, erməniləri də görürük, öbürlərini də görürük. Hamısının səsi yüksəklərdən gəlir, əlaqələri də genişdir. Ona görə ki, onlar elmə üstünlük veriblər. Həmişə çalışıblar ki, ağ varatnikli işlərdə, white collar işlərdə işləsinlər. Belə dostlar, mən başqa deyəcəyim bir şey yoxdur. CV-lərinizi göndərin, yazın mənə, əgər sizə cavab gəldi mi hansısa şirkətlərdən və yaxud da çətinlik çəkirsinizsə, hansısa köməyə ehtiyacınız varsa, mən də onlara cavablandırmağa hazıram. Hələlik özünüzdən müğayət olun.